Astara rayonunda intihar hadisesi baş verib. Reportun Cənub mərkəzinin verdiği xəbərə görə hadisə Şiyəkəran kəndində qeydə alınıb. Elə ki, 1992-ci il təvəllüdlü kənd sakini Vüqar Rasimoğlu Məmmədovun kəndirdən asılı vəziyyətdə cansız bədəni həyətdəki tövlədə aşkar olunub. Vüqar Məmmədovun subay olduğu deyilir. Onun ölüm səbəbi hələlik məlum deyil. Hazırda prokurorluq əməkdaşları hadisə yerinə baxış keçirir.